ki, şairin ruhunu mənə dəstəmazdır deyiblər. İndi ara sıra ürəyimizdən gələn sözləri, fikirlərimizi köçürüb kağıza, biz ona şeir deyirik. Dördünlər, biz indi burada çayxanada yerləşmişik, biz özümüz də çayxanadan varıq. Elə insanların o dünya görüşü, onların hansı tərzi olmaqları çox da çayxanada bilirik. Çayxana həyatı da oradan qiymətli həyatından sənədir. Ancaq o keçmiş çayxanaları biz o yaşlıqlar ki, gözümüzün önünə gətirəndə, eləmsən, fərq çox alır. Və bunu görərək, mən bir çayxanada şeir yazmışdım. İstədim ki, o yazma düşsə onu deyim. Başlanır sübh səhər çayxanada söz davası. Az bilən çox danışır, hey çaldır boş havası. Atılır bir qırağa ot vuranın ot yadası, uzur 5-10 quruş pullarını çayxanada, keçirir 2 günlərini çayxanada. Bir gün tüslü duman çayxananı əl gərəzi. Taparsa burada inan sağcanlı hər mərəzi. Hesabın alınmaq üçün çayçı qurur daş tərəzi. Zilliyir gözlərini müştəriyə gözlərini çayxanada, keçir indi 2 günlərini çayxanada. Açmamır çayçı qağa çayxananın cəhdəsini, yalvarır o Seyid ağadan alır o siftəsini. Xananın çayniki yox, satır o pivəsini. Düzəldir yavaş-yavaş ciblərini çayxanada, keçir indi 2 günlərini çayxanada. Əvvəllər çayxananın yaxşı günü ömrü olub, armudu istəkana samavarı kömrü olub, dəyişib indi xana, nərdatanın yeri olub, fırradır axşamacan zərrərini çayxanada, keçir indi 2 günlərini çayxanada. Mirzə çox qəmgin olub çayxananın işlərinə, üst tutul kəndinin o çayxanaxor kişilərinə, az qalıb evdə uşaq heç nə dəymir dişlərinə, gətirə göz önünə evlərini çayxanada, keçir indi 2 günlərini çayxanada. Allah can sağlığı versin. Bildiyim bu ki, burada bildiyim sizlərinə. Çayxanada çayxanada.